Müharibə ilə bağlı təhlillər onu bir daha göstərir ki, bu müharibənin uduzan tərəfi məhz Serjik Sarkisyan və onun kimilərdir. İndi o, məğlubiyyəti Paşinyanın üstünə atmaq istəyir. Güya Paşinyan günahkardır. Niko Paşinyan 2018-ci ildə hakimiyyətə gəlib. O, cəmi 2 il ərzində ordu yarada bilərdi, yaxud da ki, möhkəm, güclü ordunu dağıda bilərdi. Bu ordunu yaradan Serjikdir. Sarkisyan Ermənistanda müdafiə naziri olub, baş nazir olub, prezident administrasiyasının rəhbəri olub, təhlükəsizliyi nazirliyinin rəhbəri olub, prezident olub 10 il ərzində. Bu ordunu yaradan Serjik deyil kimdir? Biz o ordunu məhv etməklə Sarkisyanı və onun kimi ünsürləri məhv etdik. Qoy, o bu məğlubiyyəti Paşinyanın üstünə atmasın. Paşinyan nə edib, o başqa məsələdir. Ancaq biz Serj Sarkisyanı məğlub etmişik, onu diz çökdürmüşük, onun belini qırmışıq. O bizim Qarabağımızda, onun qurduğu ordu bizim qarşımızda diz çöküb. Bu sözləri Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyev oktyabrın 3-də Tərtər rayonunun Suqovuşan qəsəbəsində Azərbaycan bayrağını ucaldan zaman deyib. Ətraflı Prezidentin öz dilindən dinləyək. Gedən təhlillər onu bir də göstərir ki, bu müharibənin uduzan tərəfi məhz Serjik Sarkisyan və onun kimiləridir. İndi o məğlubiyyəti Paşinyanın üstünə atmaq istəyir. Güya Paşinyan günahkardır. Paşinyan cəmi 2018-ci ildə hakimiyyətə gəlib. 2 il ərzində ordu yarada bilərdi. Yaxud da ki, möhkəm dırnaq arası güclü ordunu dağıda bilərdi. Bu ordunu yaradan Serjikdir. Serjik müdafiə naziri olub Ermənistanda. Serjik baş naziri olub Ermənistanda. Prezident administrasiyasının rəhbəri olub. Təhlükəsizlik Nazirliyinin rəhbəri olub, prezident olub 10 il ərzində və bu ordunu yaradan Serjik deyil kimdir? Və o ordunu məhv etməklə biz Serjikin və onun kimiləri olan ünsürləri məhv etdik. Qoy o Paşinyanın üstünə bu məqlubiyyəti atmasın. Paşinyan nə edib, o başqa məsələdir. Ancaq biz Serjiki məqlub eləmişik. Onu diz çöktürmüşük. Onun belini qırmışıq və o bizim qabağımızda, onun qurduğu ordu bizim qabağımızda diz çöküb. Və bugün mən buradayam, Ali Başkomandan kimi, keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin ərazisindəyam.